Yaşamak göstərdir, izləyirsiniz dostlar. Reklamlar bitdi. Bizim çox dəyərli bir qonağımız var. Baya bir qısa anons elədi. İndi ətraflı anonsunu təqdim eləyəcəyik. Və çox maraqlı söhbətimiz var oynan. ARB-də yeni mövsüm yeniliklərlə başlayır. Düzdür, biz bütün yay boyu davam eləyirdik, amma yeni layihələr start götürür. Və yeni layihələrlə yeni simalarımızı ARB-də yeni olacaq. Amma ümumiyyətlə tanıdığınız, sevdiyiniz insanları görəcəksiniz. Anonsları təqdim eləyək, zəhmət olmasa. Sözünə əmin olanların, sözünün dəyərini bilənlərin və sözünün üstündə durmağı bacaranların nəzərinə. Söz müsabiqəsində iştirak edib, qalib olun. Teleməkanı lərzəyə salacaq. Xalqın şairi adlı yeni möhtəşəm telelayihə. Yarışmanın baş mükafatı təbiət qoynunda tikilmiş ev də sizin olsun. Gəlin bir yerdə Brint markalı şair sözünün qiymətini qaldırmağa çalışaq. Sözün varsa, müsabiqədə iştirak et. Əlaqə nömrəsi 050-276-1139. Gəlin bir yerdə bir mübarizə əskəri və alqışlayaq. Hoş gəldiniz. Hər vaxtınız xeyir olsun. Hər vaxtınız xeyir. Çox sağ olun. Xalqın aparıcısı, xalqın şairi müsabiqəsən keçirəcək. Belə bir ideya, artıq deyim ki, bu proyekt məndə bir 5-6 il idi, var idi. Açıq deyim, mən başqa layihələr buna imkan vermirdi. İndi hal-hazırda özünüz bilirsiniz, neçə ildir mən o rezonans proqramını hazırlayıram, onun layihə rəhbəriyəm. Çox çətin bir proyektdir. Çox əziyyət tələb eləyən bir proyektdir. Amma bu 4-5 ildə bu proyektin layihəsini hazırlamışdım. Vaxt imkan vermirdi onu eləməyə. Çox sağ olsun ARB rəhbərliyinə, televiziya rəhbərliyinə mən təşəkkür edirəm ki, şərait yaratdılar və çox istədilər ki, biz bu proyekti bir yerdə reallaşdıraq, bu televiziyada reallaşdıraq və onun artıq çox işləri görülüb, yəni artıq studiya hazırdır, elan verilib, yazılmaq istəyən, qeydiyyatdan keçənlər həddən artıq çoxdur. İş gedir, yəni bizdən asılı olan iş gedir. Onu da bir balaca məlumat verim ki, 3 hissədən ibarət olacaq. Birinci bölüm orada gələnlər hamısı qeydiyyatdan keçib, yəni jürilər tərəfdən qiymətləndiriləcək. Peşəkar jürilər tərəfdən, tanınmış şairlər, ədəbiyyat şünaslar tərəfindən qiymətləndiriləcək. Sonra yarım final, final. Finalda da bir nəfər qalibə biz təbiətin qoynunda, ona görə təbiətin qoynundakı bir yaradcılıq evi kimi tikib verək, istədiyi vaxtı gəlib oturub, yazıb, pozsun. Yəni, o evi biz ona bir hədiyə kimi təqdim eləyəcəyik. 3-5 yer tutanı da onun dəyərli insanların, şairlərin kitablarını çap elətdirəcəyik. Yəni, özümüzün o proyektin adından. Yəni, öz hesabımıza. İnşallah, inşallah. Öz hesabımıza. Yəni, bu qədər iş gedir, qeydiyyatdan keçmək istəyənlər çoxdur. Məsələn, üzr istəyəm, bir məclisdə haradasa olanda, ARB ilə bağlı, bütün layihələrlə bağlı indi tanıyan, bir salam-sağımız olan insanlar hər kəsdən soruşurlar da ki, yəni, məsələn, bu proyekt nə vaxt başlayır, ayın içəsindən başlayır, necə başlayır. Xalqın şairi ilə bağlı çoxlu suallar verirlər bizə ki, burada janr müxtəlifliyindən, yəni sırf kateqoriya varmı ki, məsələn, bu kateqoriyadan insanlar burada iştirak edirlər? Yox, orada heç yaşın da əhəmiyyəti yoxdur. Yaşın əhəmiyyəti yoxdur, janrın əhəmiyyəti yoxdur. Janrın əhəmiyyəti yoxdur. Təki bir şərt var ki, təki yazdığı özününki olsun, başqasının yazdığı yox. Gəlsin, oxusun, jüri tərəfdən qiymətləndirilsin. Kim də indi layiqli olacaqsa, o da, yəni ki, ona da mən bəzən söhbət də eşidirəm ki, güya artıq qalib müəyyəndir, evdə ona veriləcək. Qalib mən tərəfdən müəyyəndir. Yəni, ən layiqlisinə veriləcək. Amma onun kim olduğunu... Siz bilirsiniz ki, kimsə ən layiqli olacaq. Ən layiqlisi olacaq. Mən yada salım dəyəri tamaşaçılarımızı ki, mən haradasa bir 10 il bundan qabaq bir böyük möhtəşəm yarışma müsabiqə eləmişdim. Əməkdar artist. Orada, yəni yarışmanın qalibi xanım nənə deyilən bir nəfər, ona Zaporojets markalı bir avtomobil də verdi. Onda da əvvəlcə söz-söhbət gəzirdi ki, əvvəlcədən məlumdur kim olacaq bunu veriləndə və axırda gördülər ki, ən layiqlisi bu xanım idi, xanım nənə idi və ona təqdim elədik onu. Və burada da mən sizə açıq deyirəm ki, yəni təmiz belə qəlbdən söz verirəm, yox, onca məni tanıyan tanıyır. Burada kim layiqlidirsə, burada tək mənim də sözüm yox, jüri olacaq, yeri gələndə tamaşaçıların da sözünü biz orada, yəni ki,
qiymətləndirəcəyik olaraq. Üzr istəmək, yəni bax o şeiri şair gəldi, şeirini dedi. Şeirinə qult qoyanları biz burdan açıqlaya bilirik, yoxsa hələ sirdir bu? Yəni o jüri, açığı deyim ki, bir çox adamlar da jüridə iştirak eləmək istəyir, amma seçir içərisindən. Onlar hamısı tanınmış insanlar. Neçə nəfərdir? 4 nəfər olacaq jüri. Ola bilsin, xalqın içərisindən də bir nəfəri hər dəfə dəvət elədik. Və orada bir özəllik odur ki, bizim klassiklərimiz canlı şəkildə orada, yəni tutaq ki, Nəsimi, Füzuli, Hüseyin Cavid, yəni onun külliyyatını bilən insanlar həmin formada orada iştirak edəcək, onlar da öz şeirlərini deyəcək, yəni gələnlərə də yeri gələndə münasibət bildirəcək, biraz qeyri-adi formadır. Deməli, belə deyək də, bizim o keçmişdən... Belə deyək də, o simaları da siz orada verilişə qatırsınız. O klassiklərimizə, onu qatırıq. Həm orada iki məqsəd var. Bir məqsəd odur ki, həm klassiklərimizi yada salaq, həm də ki, elə bil ki, boş qalmış klassik yeri, hansı ki, bugün nə vaxtsa klassik olacaq, bunu özümüz tapaq. O insanların, xalqın içərisindən özümüz pünhan qalmış bir dəyərli şairi tapaq xalqa tanıdaq ki, bax, xalqın şairi budur. İsmarız kimi, bax, belə tapaq, yəni... Bir də bir şey soruşurlar, deyirlər ki, qardaş, bu poeziya müsabiqəsidir, yoxsa şeir müsabiqəsidir, yəni şairi müsabiqəsidir, bu poeziya müsabiqəsi, yəni poeziya deyəndək, yəni bir kimsə gəlsin, başqa bir adamın şeirini səsləndirsin, deyil. Qətiyyən deyil. Qirayət müsabiqəsidir. Poeziya nədir? Qirayət deyil. Qirayət deyil. Bu, özünün yazdığı olsun. İstər qoşma şəkilində, istər qəzəl şəkilində, istər sərbəst şeir şəkilində. Yəni, heç bir burada qadağa yoxdur ki, hansı janrda bu yazır, ona görə gələ bilməz. Əsl, yenə deyirəm, bir dənə şərt odur ki, öz yazdığı olsun. Öz yazdığının da dəyərini jüri verəcək, televiziya tamaşaçıları verəcək və bilinəcək ki, bu adam dəyərli olaraq ikinci finala, yarım finala keçdi ya finala qalxdı. Bu hamısı göz qabağında olacaq. Üzrüm, nə qədər vaxtın sənə təxminə davam etməsin? Deməli, hələ ki, qeydiyyat gedir. Biz sentyabrda inşallah başlayacaq bunu, amma qeydiyyatı bağlamayacaq. Birdən kimsə xəbər tutmuyor. Birdən kimsə eşitməyib, bilməyib, bunu da biz nəzərə almışıq. Ya da efirdə görəndən sonra həvəslənir, gəlir, o da olacaq. Bəli, ona görə bizim o qeydiyyat məsələsi hələ bağlanmır. Bu gedəcək Novruz bayramında, bunu yekunlaşdıracaq. İnşallah bayram günü də həmən o evi, evi də özümüz tikib o müddətdə. Yəni, paralel gedəcək. Bu müsabiqə gedə-gedə paralel evi də tikəcək, biz saray tikməyəcək, otel tikməyəcək, yığcam yaradıcılıq evi ki, orada öz yaradıcılığını bu reallaşdıra bilsin. Və o ev onun olacaq. Ona görə də təbiət qoynundakı şairə o ilham pərisi yəqin ki, təbiət qoynunda daha rahat gəlir, daha tez gəlir. İndi maraqlı bir şey də var. Məsələn, Azərbaycanda bir çox veriliş, ümumiyyətlə də, yəni bir hansısa bir proyekt başlayanda, hansısa bir yarışma başlayanda bu yarışmanın hədəf kütləsi olan insanlar və onlardan gələcək geri dönüş hesablanır ki, yaxşı, məsələn, deyək ki, Azərbaycanda indiyə qədər musiqi yarışmaları keçirdi, meyxan yarışmaları keçirdi, nə bilmək keçirilib, belə yarışmalar keçirilib, xalqın şairi deyilən şairlərin yarışması ilk dəfədir. Yəni, düzdür, meyxana janrının nümayəndələri də burada, belə deyək, incinəsinlər bizdən, amma sırf şair, xalqın şairi, yəni bu ilk dəfə. Sizcə, məsələn, tamaşaçıdan geri dönüşü, yəni... Yox, mən burada qadağa qoyulmur ki, meyxanaçı iştirak eləyə bilmir. Əgər öz qəzəli varsa, qəzəl də şeir formasıdır, biz onların da hüquqlarını poza bilməliyik axı. Əgər qəzəl yazıbsa, gəlib qəzəl kimi onu oxuyursa, niyə də iştirak eləməsin? Əla. Ya tutaq ki, bir aşıqdırsa... Elə sazını qoltuğuna vurub, özü yazırsa, o qoşmanı yazırsa, təzinisi yazırsa, müxəmməsi yazırsa, niyə iştirak eləməsin? Yəni, bizdə heç bir qadağı yoxdur. Yenə deyirəm, yeganə şərt odur ki, yazdığı özünün olsun. Onun da nə qədər dəyərli olduğunu, onun yazdığını, jüri, yəni orada oturanlar onu qiymətləndiriləcək və mən tam söz verirəm, yəni ki, zəmanət verirəm ki, 100% çalışacaq ki, ədalət prinsipi pozulmasın, hətta yenə deyirəm, təkcə burada ev məsələsi bir az şərtidir, o evi tikib verəcək. Əsas məqsədi bu proyektin, yenə deyirəm, indi kimi dindirirsən, Brent markalı neft qalxdı, düşdü qiyməti də, amma Brent markalı şair sözünün qalxıb düşməyini heç kim maraqlandırmır. Brent markalı kişi sözümüz var, onun qalxıb düşməyini heç kim maraqlandırmır, sözün qiymətini qaldırmaq istəyirik.
və pünhan qalmış, yəni gizli qalmış, heç kimin tanımadığı o şairləri tapıb çıxartmaq istəyirik. Ola bilsin, birinə ev qismət olmadı, amma dəyərli bir şairlərin üçünün, beşinin kitablarını çap elətdirib onları xalqa tanıtdıracaq. Yəni, burada sözün qiymətini qaldırmaqdan gedir söhbət. Əslən, düşünürəm ki, məsələn, söz insanının ən böyük belə deyə, əldə edəcək nailiyyət onun sözünü eşidəcək, ona dəyər verəcək insanların olmasıdır. Ola bilsin ki, hər kəs evdə cüzma qara eləyər, hər kəs nəyəsə yazar, pozar, amma onu çatdıracaq bir auditoriya imkanı olmayanda hər şey sanki belə deyək, o əziyyəti hədər getmiş olur. Yəni, onun yazdığını, onun pozluğunu, onun fikrini yalnız öz eşidir, öz görür. Yəni, bu əslində ən böyük imkan bu evdən əlavə efrin olmasıdır da. Bəli, həmin insanların tanınmasıdır. Meydan veririk, onlara ki, özünü reallaşdırsın. Kəsinir o sözləri. Mən inanıram, şəxsən mən inanıram ki, bu müsabiqədən sonra bütün xalqın tanıyacağı heç olmasa ən azı bir 3-5 nəfər olacaq ki, tanınacaq ki, bu şairlər dəyərli bir şairlərdir. Onların da kitablarını çap elətdirəcək, müntəzəm əlaqə saxlayacaq, bütün proqramlar dəvət eləyəcək. Yəni, bundan artıq əlimizdən nə gəlir, onu eləyəcək. Üzr istəyirəm, yəni... Murad, üzr istəyirəm. Əslində, şairlər, məsələn, biz televiziya olaraq dostlarımız çoxdur. Gələndə hər zaman bizə bir kitab hədiyə eləyib gedirlər, gələn dəfə gələndə daha bir kitabını hədiyə eləyir. Elə insanlar da var, ümumiyyətlə, onları çap eləyə bilmirlər ya da eləmirlər, maraqları yoxdur. Bax, bu üstünlüklər nəzərə alınır. Məsələn, indiyə qədər qarşımızda duran şairin iki kitabı artıq nəşr olunub. Heç bir qadağa yoxdur, iki kitabı da çıxan gəlib iştirak edə bilər. Sadəcə, yenə deyirəm, gəlib o meydandan istifadə edə bilər, öz şeirini deyə bilər, özünü yada sala bilər. Yəni, burada şeirlərinin sayı, külliyyat önəmlidirmi? Heç bir şey. Məsələn, özür dilərim, bilirsiniz nə demək istəyirəm? Bax, məsələn, məşhur bir Avropada musiqi yarışması var, Eurovision. Eurovision əsas təməl prinsiplərindən birisi o idi ki, yəni starlar, məşhurlar, artıq nəri səhnələrdə 100 minlər yığan insanlar burada iştirak eləməsinlər, yeni başlayanlar, yəni Avropanın tanımadığı insanlar iştirak eləsinlər. Adətən belə bir prinsiplə gedirlərdi. Yəni, sırf heç bir yerə öz istedadını nə qədər nümayiş etdirə bilməyən insanla sizcə, məsələn, artıq kitabları çap olunur. Qələmi tanınan bir insanın mübarizəsi nə nəticə verəcək? Yenə deyirəm, biz burada ayrı seçkiliyi eləmək istəmirik. Yaxşı, o kitab çıxanın hüquqlarını biz niyə pozmalıyıq? Gəlib meydandan istifadə eləyib şeir demək istəyir. Yəni, demək geçir. Olmaz ki, sənin kitabın var, sən gəlməsən, yarışma. Yox, ona demək olmayacaq. Yenə deyirəm, bizdə heç bir qadağa yoxdur. Əsas odur ki, ilk yazan və yaxud biraz belə ola bilsin, yaxşı çıxmaz. Valla, mən elə gəlir ki, elə şairlər var, kitabı hələ çıxmayıb və bir neçə kitabı çıxandan daha samballı şair ola bilər. Ona görə biz ayrı seçkilik eləməyək. Nə gözəl, əla. Elə bizim almaq istədiyimiz cavab bu idi. Almaq istədiyimiz cavab demək olar ki, bu idi. Yəni, fərqi yoxdur. Bəzən də insanlar da düşünə bilər ki, hə, məsələn, mənim heç bir kitabım yoxdur, filan bəlkə çəkinərlər müsabiqədən. Burada heç bir sərhəd qoyulmur. Yalnız öz istedadınızı, öz bacarığınızı, belə deyək, özünüzün məhsuludursa, öz beyninizin məhsuludursa, gəlib göstərib nümayiş etdirə bilərsiniz və yarışmaya qatıla bilərsiniz. Yəni, bir sonda qalib olmasanız da ən azından sözünüzü deyib bu meydanda bir yer tuta bilərsiniz. Bir şey də öyrənmək istəyirəm. Bu həftənin neçə dəfə olması, yayımlanması planlaşdırılır? Deməli, həftədə bir dəfə yayımlanacaq, 2 saat. Mən bildiyimə görə bazar günü olacaq. İnşallah. Sentyabrdan, yəni yeni mövsüm, televiziyanın yeni mövsümü başlayanda hər həftə 2 saat. Yəni kifayət qədər sağ olsun. Bazar günləri 2 saat. ARB televiziyası üçün kifayət qədər yer də ayırıb. Yəni o meydanda 2 saat. Orada kim istəyir öz şeirini deyə bilər. Yenə deyirəm, yeganə bizdə şərt odur ki, öz yazdığını desin. Bir də bir şey sizdən soruşum. Deyərsiniz ki, gəliblər indi bir dəqiqə imkan vermirlər ki, nəfəs alaqsa, elə sualları yağdırırlar. Maraqlı da çox insan da bunu soruşur. Məsələn, adətən, deyək ki, musiqidə estrada nümayəndəsi, estrada ifaçılarını, belə deyək, hər hansı bir müsifir heyətindədirsə, estrada ifaçılarını daha çox, belə deyək, də seçir, bəyənir, nə bilim, neyini. Yaxşı, müsiflər arasında... Əgər yəqin ki, orada şairlər yer alacaqlar, onların sərbəst ya da nə bilim, yəni özlərinin yaradıcılığının bölgüsü olacaq, bir nəfər nə bilim sərbəst vəzində, bir dəfər qəzər. Sanışacaq ki, o həmən jüridə poeziyanın bütün palitrası, bütün rəngləri, lirika, fəlsəfə və başqa, bunlar öz əksini tapsın. Qəzəl janrına da münasibət bildirən, yəni lirika yazan, düzrək qəzəl özü lirikadır. Amma o bir qəzəlxan olsa daha yaxşı olar. Bunlar hamısı nəzərə alınıb. Və yenə deyirəm, əgər kimsə gəlir öz şeirini,
dilini, tutaq ki, o daha yaxşı ifa eləmək üçün biri sazla ifa eləyə bilər, tutaq ki, biri hansısa musiqi alətində də gəlib eləyə bilər ki, mən bundan daha yaxşı çatdıra bilirəm fikrimi. Heç bir qadağa yoxdur. Təki, yenə deyirəm, yeganə şərt odur ki, yazsın, öz yazdığını gətirsin, oxusun və meydan, kifayət qədər meydan veriləcək. Artıq yüzlərlə insan qeydiyyatdan keçib. Açığı deyim ki, bəli, elə gündə hər gün qeydiyyatdan keçir. Yəni, bizim anonslar efirdə yayımlanır. Baxanlara bir də təkrar eləyirəm ki, bizim bir telefon nömrəsi var. 050 ilə 276 11 39. 050 276 11 39. Əgər xalqın şairi olmaq istəyirsinizsə, xalqın şairi müsabiqəsində iştirak eləmək istəyirsinizsə, ayrıbədə özünüzü, sözünüzü tanıtmaq istəyirsinizsə, bunun belə deyək də axırda hədiyyə tərəfini hələ laf axıra qoyuruq. Bu Novruz bayramında əldə edəcəyiniz, yəni arzusundasınızsa müraciət edin. 050 276 11 39 burada monitorda siz görürsünüz nömrəni. Müraciət edə bilərsiniz. Qısa bir reklam fasiləsi eləyəcəyik. Bizim də telefonumuz 585 35 15-dir. Şəhər telefonu 012 ilə. Buyurub sualınız varsa soruşa bilərsiniz canlı yayında. Qısa reklamlar. Həyatdan nə qədər zövq alırsansa, müasir paltar yuma üsuluna bir o qədər ehtiyacın olar. Persil Gelin vaxtı gəldi. O suda daha təsəlli olaraq ləkələri effektiv təmizləyir. Eyni həcmli toz ilə müqayisədə gellə siz iki dəfə daha çox paltar yuya bilərsiniz. Persil Geli kəşf edin. Moni xalça yuma mərkəzində xalçaların yuyulması hər kvadrat metr üçün 2 manat. Ideal və sintifon yorğan 1 ədəd 10 manat. Divan kreslo dəsti 50 manat. Pərdə hər kiloqram üçün 4 manat. Tül hər metr üçün 2 manat. Telefonlar 012 409 15 15 409 20 20. It's a new dawn, it's a new day. Yeni palma leaf yağların cazibəsi ilə dərinizə parlaqlıq bəxş edin. Yeni palma leaf yağların cazibəsi. Hə, necədir? Məktəbiniz əladır. Bizim uşaq da elə gələnli birinci sinifə getməlidir. Özümüz də elə yaxında yaşayırıq. Gözləməmişəm. Məktəbli formasından başqa hər bir şeyi almışam. Çanta, dəftər, qələm. Yəni, məktəbə tam hazırıq. Bufetiniz necə? Baxmaq olar. Bəs uşaq necə, xanım? Uşaq özü məktəbə hazırdır. Statistikaya görə, məktəbə hazırlıq qrupunda tədris almış uşaqlar sonrakı təhsildə daha yüksək akademik nəticələr əldə edir. Əsas tədris prosesinə keçidi əhəmiyyətli dərəcədə asanlaşdıran bir illik hazırlıq qrupları orta təhsil müəssisələrində tam ödənişsiz əsaslarla fəaliyyət göstərir. Övladınızı məktəbə, məktəbdə hazırlaşdırın. Sözünə əmin olanların, sözünün dəyərini bilənlərin və sözünün üstündə durmağı bacaranların nəzərinə. Söz müsabiqəsində iştirak edib, qalib olun. Teleməkanı lərzəyə salacaq. Xalqın şairi adlı yeni möhtəşəm telelayihə. Yarışmanın baş mükafatı təbiət qoynunda tikilmiş evdə sizin olsun. Gəlin bir yerdə Brint markalı şair sözünün qiymətini qaldırmağa çalışaq. Sözün varsa, müsabiqədə iştirak et. Əlaqə nömrəsi 050 276 11 39. Yayın dadlı meyvələrindən ye. Günəşlənən vaxt əhvalını dəyiş. Meşədə macəra axtar. Göl qırağında sevdiyinə balıq tut. Adrenalin yaşa. İmkan olsa, skutra minib ilin stresini dənizə at. İşte, birdən yay eyləncənə uyub pərt olsan, narahat olma. Dəniz kənarında romantik təkliflərin bir ay rəhvalı var. Yay boyu dost danışını başına yığıb, çalıb oxu. Bu yay ARB-yə bax. Əhvalını hər tərəfə yay. Madeira-da münasib qiymət var, faiz yox. Bol çeşid var, faiz yox. Kredit var, faiz yox. İndi Madeira mebellərini 12 aya faizsiz kreditlə alın. Madeira, sizə uyğundur.
Biz xalqın şairindən danışacağıq, amma indi istəyirəm ki, xalqın mebeli Madeira'dan size məlumat verim. Madeira'nın bütün Azərbaycanda filialları var. Siz istənilən Madeira şöbəsinə üz tutaraq, faizsiz 12 aylıq kreditlə mebellər əldə edə bilərsiniz. Oğlan evləndirirsinizsə, qız köçürdürsünüzsə, fərqli adətlər var bölgələrdə. Bir tərəfdə oğlan evi alır, bir tərəfdə qız evi alır. Mingəçevirdə, Qəbələdə, Balakəndə, Zaqatalada, Ağdaşda, Ucarda, sonra Mingəçevirdə bir dənə var, ikinci var. Qaxda, Şəkidə, Madeira'nın filialları var, buyurub üstə bilərsiniz. Siz efirdə də filialları görürsünüz. Madeira hər zaman sizə keyfiyyətli məhsul təqdim etməkdən qürur duyuruz, çox xoş sizi xoş gəlmişsiniz deyir. Təşəkkürlər Madeira, bizim sponsorumuz Madeira'da yaşamaq yüzədirin və bizim çox dəyərli qonağımız var bugün studiyada. Mübariz Əsgərov, xalqın şairi, ayırbədə başlayacaq və çox sevdiyiniz, tanıdığınız Sima xalqın şairi müsabiqəsini uğurla inşallah da keçirəcək. Sentyabrdan başlayır artıq müraciətlər, yüzlərlə müraciətdən söhbət gedir. Bizə də çoxlu suallar gəlir ki, qardaş, hansı janrdan insanlar bunlar barəsində artıq danışdıq ki, burada janr məsələsi yaş məhdudiyyəti yoxdur. Yoxdur, məhdudiyyəti yoxdur. İndi maraqlı bir iş. Bir də təqdimatı ilə bağlı çox maraqlanırlar. Məsələn, bir nəfər tamaşaçı soruşur ki, Mübariz bəy, tutalım mən onu hansısa bir rolik, reklam roliki ya da ki, hansısa bir çarx formasına salıb təqdim eləmək istəyirəm. Mümkündür mü bu? Mümkündür. Sadəcə onun keyfiyyəti hansı səviyyədə olacaq? Televiziyanın müəyyən şərtləri var ya, o keyfiyyət məsələsində. Onu hazırlayıbsa, hazırı da olanı təqdim edə bilər, biz baxa bilərik. Amma mənə elə gəlir ki, onu öz dili ilə demək daha yaxşıdır. Eləsi var, əgər çatdıra bilmirsə, biz çalışarıq ki, onu orada olan bizim iştirakçılar vasitəsi ilə, indi o lap klassiklərin ya kiminsə. Amma əsas odur ki, özü gəlib öz şeirini desin. Bir neçə kəlmə deyəndə biləcək ki, bunun dəyəri daha çoxdur, amma təqdimatı zəifdir. Onda bir şey fikirləşərik. Biz o, açıq deyim ki, deyilişə də o qədər qiymət vermirik. Çünki bu qirayət müsabiqəsidir. Biz sözə qiymət veririk. O, hansı formada deyilsə də, biz biləcək ki, bu sözün tək mən yox, mən jürlərin adından danışıram ki, yəni bunun dəyəri var, bu sözün dəyəri var və o, yəqin ki, növbəti mərhələlərə keçəcək. Çünki qirayətçilər biz bilirik ki, xüsusi belə deyək, məktəb keçirlər, onları öyrədilir, gözəl diksiya, gözəl tələffüz, hərflərin qaydasında deyilməsi, yəni bu intonasiya çox önəmlidir. Yəni bunu hər kəs bacarmaya bilər. Yəni bu da şərt deyil. Şərt deyil, amma nəzərə alınar, müəyyən şeylər nəzərə alınar. Yox, təbii ki, məsələn, sən belə deyək də, ideal bir məhsul hazırlaya bilərsən, amma o məhsulu qarşında eləşən kiməsə təqdim eləməlisən ki, biri onda xəbər olsun bu məhsul nədir, içindən var, nədən ibarətdir, sadəcə olaraq mətini verməklə nəticə alınmaz ki, yəni bu da önəmlidir də. Murad bəy, bir xüsusi qeyd var ki, onu da tamaşaçılar eşitsinlər. Bizim o bölgələrdəki ayrı bir televiziyaları yoxdur. Əgər kimsə Bakıya gələ bilmirsə, bölgələrdəki televiziyalara müraciət edə bilər. Ayrı B televiziyalarına müraciət edə bilər. Belə biraz uzaq olsun. Ola bilsin, kimsə xəstədir, heç gələ bilmir, amma iştirak edə bilər. Yəni, biz bütün maksimum çalışıb, bütün imkanlardan istifadə edəcəyik ki, hər kəsin sözünü eşidək. Yəni, gələ bilməyənlər müraciət edə bilər. Şəkidə olanlar Şəkidə. Aranda olanlar Aranda, bu Şəkidə, təkcə Şəkidə olan yox, Şəki ətrafı da gəlib Şəki televiziyasına müraciət edə bilər. Ya da Gəncə Basar Gəncədə kəpəsə müraciət edə bilərlər. Gəncəranda olanlar ora ARB televiziyalarına, yəni müraciət eləsinlər, gəlmə imkanları yoxdursa, onların gəlmə imkanı yoxsa biz onların yanına gələk. Yəni, tək onları üzə çıxardıq. Burada, yenə deyirəm, heç bir şərtimiz yoxdur. Tək ki, sözü olanların hamısına biz meydan verək, imkan verək, o sözü desinlər. Bizim bir dənə o şərtimiz odur. Bir də bir şeylə bağlı bizdən soruşurlar. Daha doğrusu, iki sual gəlib. Əslində, onu cavablandırdım, Mübariz müəllim. Birisi o idi ki, mən olarmı deyir, şeirimi deyir, mənim şeirim var, amma mən onu əzbərləyə bilmirəm, ya da nədir, belə, bu problem deyil, orada onun, məcbur deyilsiniz ki, yəni siz mən bildiyim qədərindən eləmə, əzbər deməyə. Heç bir bizdə qadağa yoxdur, əgər özününküdürsə, əsas məsələ budur, yazıb gətirib onu oxuya bilər. Üzündən də oxuya bilər, yəni əzbər olmaya da bilər, bu şərtdədir. Mən bilirəm ki, elə şairlər var ki, öz şeirini yaxşı bilmir, yəni əzbər bilmir onu deməyə, üzündən oxuyur. Bu da heç bir problemi yoxdur. Yeganə, yenə deyirəm ki, özünün yazdığı olsun. Bir də bir şeylə bağlı soruşurlar ki, müsabiqədə iştirak ödənişlidirmi, ödənişsizdirmi? Ödənişli nə cürdür? Bizim ödənişimiz var. Biz, yəni,
qalibə mükafatlar verəcəyik, kitablarını çap elətdirəcəyik. Onlar tərəfindən bir dənə ödəniş, söz ödənişidir, dəyərli söz ödənişidir. Yəni, dəyərli sözlər varsa gəlsinlər, iştirak eləsinlər, öz sözünü deyəsinlər və bütün Azərbaycan xalqı onları tanısın və biz mükafatlarımızı verək və bütün bizim televiziyalar onları dəvət eləsin, tanınsınlar. Yəni, heç bir pul şəklində ödəniş, heç bir şey yoxdur. Deməli, bir daha deyirik vaxtı. Çoxlu sualların, çoxlu müraciətlərin olduğunu nəzərə alaraq, Xalqın şairi ARB-də sentyabrdan etibarən dəqiq anonslar, dəqiq saat, dəqiq dəqiqə, yəni bunlar hamısı səsləndiriləcək, efirdə görəcəksiniz. Biz də Yaşamaq Gözəlləri-də anons eləyəcəyik. Sentyabrdan bazar günləri 2 saat müddətində nəzərdədir. İnşallah keçiriləcək və bütün müraciətlər bircə-bircə qəbul olunur, araşdırılır və bircə-bircə İnsanlar, belə deyək də, öz sözlərini çatdırmaq imkanı əldə edirlər. Mübariz Əsgərov sağ olsun və çox dəyərli bir jüri heyəti ilə bu proyektə başlayır. Onlar indi açıqlanmır. Bizdən soruşurlar ki, onlar deyə bilərsiniz, onlar indi açıqlanmır. Vaxtı gələndə, efirdə, ekranda, müraciət zamanı siz biləcəksiniz ki, sözünüzü kimə deyirsiniz, sözünüzün çəkisini kim çəkir, kim sizə belə deyək, münasibət bildirir. Bunlar hamısı açıqlanacaq. Müraciət üçün telefonu bir daha istəyirəm ki, Mübariz müəllim özü öz belə deyək, dilinə ifadə eləsin ki, hara müraciət eləsinlər, hansı telefona müraciət eləsinlər və müraciət üçün də heç bir qadağanın olmadığını bildirdi. Burada yaş həddi yoxdur, burada janr məhdudiyyəti yoxdur, burada cins məhdudiyyəti yoxdur ki, bu kişilərin yarışmasıdır ya qadınların yarışmasıdır. Yəni, burada heç bir şeydən söhbət getmir. Nə gözəl ki, belə bir yarış təşkil olunub və insanlar bu meydanda seçilib yaxşıları üzə çıxara biləcəklər. Çünki çoxlu sayda biz kitablara rast gəlirik, çoxlu sayda belə deyək, nəşr olunan şeirlərə rast gəlirik, qəzetlərdə olsun, sosial şəbəkələrdə olsun. Yəni, çoxdur belə insanlar, qələmi olan insanları çox görürük, amma onların ən dəyərlilərini üzə çıxarmaq üçün nə yaxşı ki, belə bir müsabiqə təşkil olunub. Telefon neçə oldu? 050-276-11-39. Amma bir də təkrar eləyirəm ki, bölgədəki ARB televiziyalarına da gəlib müraciət eləyə bilirlər. Bilərlər və gələ bilməyənlər də onu bizə xəbər eləsinlər ki, gələ bilmirik. Müəyyən səbəblərdən, tutaq ki, yenə deyirəm, müəyyən səhhəti imkan vermir və yaxud belə. Amma yenə deyirəm, bir şey mən zəmanət verirəm ki, hər şey şəffaf olacaq, hər şey tamaşaçıların gözü qarşısında olacaq. Biz gizlin bir şey qalmayacaq. Azərbaycan şairlər ölkəsidir. Mən inanam ki, burada 3 nəfər biz oturmuşuq. Üçümüzdən ən azı 2 nəfər şeir yazır yəqin ki. Yəni, yazanlar çoxdur. Onların da potensialını, sözünü biz xalqa çatdıracaq və ən dəyərlisini seçib evlə təmin eləyəcək inşallah. Və kitablarını da, o biri qaliblərin kitablarını da çap eləyəcək. Hər şey mənə elə gəlir ki, yaxşı olacaq. Yaşamaq da, həyat da, yazmaq da, şeir də, sənət də gözəldir. Yəni, deyirsiniz ki, o ədəbi mühitə əməlli başlı öz təsirini göstərəcək Azərbaycan ədəbi mühitə, hal-hazırda olan. Biz çalışacaq. İndi nə dərəcədə təsir göstərəcək, bunu zaman göstərəcək. Bax, indi Azərbaycanda ədəbi mühitə necə deyəcək? Məsələn, sosial medialar inkişaf edəndən sonra hər kəs orada da bir meydan tapıb ki, yaza bilir, nə edə bilir, yayımlaya bilir. Mən şəxsən öz şəxsi fikrimi deyim, dəyərli söz kölgədə qalıb. Biraz başqa söz-söhbətlər onları üstələyib. Yəni, mən həmişə deyirəm, elə jurnalistikanın özündə də deyirəm, tutaq ki, təhqir tənqid deyil, hayasızlıq cəsarət deyil. Yəni, bilsən, biraz o qarışıb, açıq deyim. İnci bir sərhət keçilib, hə? O sərhət keçilib. Dəyərli söz deyən heç vaxtı onu yüksək səsən deməz, qışqır-bağırdan deməz, dəyəri sözü olan çəkilir həmişə bir qırağa. O çəkilənləri biz nəzərə alıb, onlara meydan veririk ki, gəlin, nəyiniz var, ürəyinizdən keçən o sözü deyin və qiymətinizi alın. Ən azından burada heç olmasa sizə biz meydan veririk. Ola bilsin, ev bir dənədir, hamıya qismət olmur, amma meydan hamı üçündür. Gəlin, iştirak edin, xalq özü tanısın sizi. Bir balacı proyektin bu mərhələlər barədə sizdən soruşmaq istəyirəm. Deyək ki, məsələn, yarışmada, verilişdə iştirak eləmək üçün, məsəl üçün bir 20 nəfər seçilir, sonra onlar azalır və birinci yerin sayma eləşir, yoxsa necədir? Bir neçə ay ilkin seçim olacaq. Yüzlərlə insan artıq qeydiyyatdan keçir. İlkin seçim eləyəndən, onun içərisindən ola bilsin, haradasa 40-50 nəfər yarım finala. Yarım finaldan sonra 10-15 nəfərdə bu olacaq final.
finalın içərisində də həmən insanların içərisində də bir nəfər seçiləcək, ev təqdim olunacaq, 5 nəfər də o ən yüksək yerləri seçilənlərin kitabları çap olunacaq. Hər həftədə bir nəfər çıxır, yəni belə bir... Bir nəfər çıxacaq, iki nəfər çıxacaq, o jürünün səlahiyyətinə aid olan bir şey olacaq. Elə şeylər var ki, mən ona qarışmayacağım, açıq deyim. Yəni, kimin nə olduğunu yenə deyirəm, şəffaf şəkildə, televiziya tamaşaçılarının qarşısında bütün hadisələr baş verir. Üzrə, məsələn, deyək ki, Muradla sonra gəldi məsələ üçün də, gəldi, şeir yazıblar, ilk mərhələni keçdilər, ikinci mərhələ üçün artıq yeni şeirləri olmalıdır, hər ikisinin, eləmi? Artıq yeni şeirlər dinlənir, əvvəlki şeirlərin artıq burada bir təsiri yoxdur. Yox da, bir şeirdə mən inanmıram ki, axıra kimi getmək mümkün olsun, mən inanıram ki, o... müraciət eləmiş yüzlərlə insanın içərisində çox gözəl şairlər olacaq və onların külliyyatı olacaq. Bir şeirdən çox axıra kimi getmək olmayacaq. Bir ilkin mərhələdə tutaq ki, bir yaxşı şeir oxudu, bu növbəti mərhələyə keçdi. İkinci mərhələdə də durub onunla o final mərhələsinə keçməyi mən şübhə altına alıram ki, inanmıram ki, jüri onu onları keçirir. Bir də bir şey soruşum. Məsələn, həftələrlə belə davam edəcək yarışmada ev tapşırığı deyilən bir şey olacaq. Məsələn, deyək ki, bir Nəlbəki bu haqqında yazmalı. Məsəl üçün də indi. Mən onun tərəfdarı deyiləm ki, iki daşın arasında orada durub nəsə yazsın. Bu yaradıcılığa ziddi. Yaradıcılığa ziddi. Onlara biz qadağa qoyuruq. O bir məsələ var. Bunun gecə saat 2-də də ilham pərisi gələ bilər, nəsə oturub yaza bilər. Yəni, o iki daşın arasında onun nəsə dəyərli bir şey yazacağına mən inanmıram. Amma müxtəlif sorğu suallar olacaq. Tutaq ki, bu yazdığın içərisində vətənpərvərlik şeyləri varmı? Tutaq ki, vətənə, torpağa, dövlətə, bayrağa və yəni ki, xalqa, millətə, bunlara aid bir şeylər var ya yox, bunlar nəzərə alınacaq. Yəni, bunlara, yəni ki, əhatəlidir ya yox, amma daha çox nəyə fikir verəcək? Jüri fikir verəcək, müsabiqə. Burada heç kim, baxmayaraq ki, layihənin rəhbəri mənəm, aparıcılıq eləyən də mən olacağım. Amma mən heç kimə diktə eləyə bilmərəm ki, sən bunun əvəzinə, mən söhbət jüridən gedir. Ki, yəni, öz fikrini dəyiş, bu yaxşıdır və yaxud pisdir bu iştirakçı, mən onu heç vaxt deməyəcəm. Bunu elə tamaşaçılar özü də görəcək ki, hansısa jüri üzvü necə qiymət verdi. Mən çalışacağım ki, o qiymətlər obyektiv olsun, şəffaf olsun. Yəni, o meydanda rahatlıq olsun, yəni həm sözlər deyilsin, həm qiyməti rahat verilsin, yəni buna şəraiti yaradacaq. Bir də bir şey də soruşurlar ki, deyək ki, bura belə deyək də artıq seçildi insanlar ya da heç indidən təkrarçılığa yol verməmək üçün, məsələn, kimsə öz şeirini gətirdi, başqasının şeirini götürüb gətirdi, buna nəzarətsizlik çətin deyilmi? Nəzarət deyəndə o yalanla çox uzağa getmək mümkün deyil axı. Tutaq ki, başqa bir şairin, yəni o dəyərli şeirdirsə, dəyərli şairdən nəsə oğurlayıbsa, onu mən bilməsəm jürünün bir üzvü biləcək, o birisi bilməsə o biləcək, o birisi bilməsə də tamaşaçı biləcək, zəng eləyib deyəcək. Yəni, o ondan uzağa getmək olmaz. Ona da mən məsləhət görmürəm ki, başqasının şeiri ilə gəlib orada iştirak eləsin. Yenə deyirəm, bu qiraət müsabiqəsi deyil. Bunlar şairlərin öz müsabiqəsidir. Özünün nəsə dəyərli bir sözün varsa, gəl iştirak elə, sənə ən azından meydan veririk. Biz gəl meydanda iştirak elə sözünü deyək, bunu tamaşaçılar da görsün, yəni bu jüri üzvlər də görsün. Heç olmasa, heç nə qazanmasan belə, öz dəyəri, o şeirini əgər hesab edirsən dəyəridir. Gəlib televiziya qarşısında, tamaşaçılar qarşısında oxuyacaqsan mı? Ən azından biz sənə bu imkanı veririk. Yəni, şəhər üçün də sözünü deyəcək insanların olması önəmlidir də. Bir var, yazır özü oxuyur, yazır özü özünə oxuyur, dinləyir. Bir də var ki, kiməsə təqdim eləyə bilir. Ən böyük imkan var. Hətta bir şey deyim ki, Neçə-neçə insan olacaq, burada mən sizə mən deyirəm, sonra proqnoz kimi deyirəm də, neçə-neçə insanlar elə bir xalqın sevimlisinə çevriləcək ki, toy məclislərinə dəvət eləyəcəklər, hər yerə dəvət eləyəcəklər. Mən qabaq məsəl üçün müəyyən proqramlar eləyəndə, orada iştirak eləyən qəhrəmanlar, demək olar ki, hər gün toylara dəvət eləyirlər. Burada da, yəni söhbət burada toya dəvət, yəni xalqın sevimlisinə çevriləcək, çox istəyəcəklər ki, onlar gəlib həmən o məclislərə... Toyda məclisdə iştirak eləyən kimdir, insanların istədiyi insanlardır da yəni. Hədə insanlar istəyəcək ki, orada iştirak eləsinlər. Yəni, heç bir, yenə deyirəm, ən azından onlara meydan verəcək ki, gəlin, iştirak eləyin, öz sözünüzü deyin. Qazanan iştirakçılar olacaq burada. Qazanan iştirakçılar və qazanan tamaşaçılar da olacaq.
Programımız yavaş-yavaş yekunlaşır, amma yenə də suallarınız varsa canlı efirimizin nömrəsini xatırlatmaq istəyirəm. 012-585-3515 və elin gözü tərəzidir ifadəsi həqiqətən çox dəyərli ifadədir. Həqiqətən də insanlar, siz dediniz ki, bayaq jüri bilməsə də tamaşaçı biləcək, həqiqətən belədir. Tamaşaçı ağı qaradan çox yaxşı ayırır. Çox yaxşı tərəziyə qoymağı bacarır və düşünürük ki, həqiqətən də burada tamaşaçı özü də icazə verməyəcək ki, orada haqsızlıq olunsun. Mən nəyi təsəvvür edirəm? Burada hər proqram ərzində və proqramdan sonra sosial mediada müzakirələr başlayacaq və müzakirələr və iştirak eləməyən söz ustalarının belə deyə də məsələyə yanaşması Söz həmişə söz-söhbət yaradır. Yəni, yaxşı mənada, hər mənada söz-söhbətə bu səbəb olacaq. Amma yenə deyirəm də, burada mən tam arxayınam ki, hər şey tamaşaçıların gözü qarşısında baş verəcək və kimdirsə o, bəlkə də ona qismət olacaq həmən o ev, o kitabının çap olunması, həmən adam ərinməsin, tənbəllik eləməsin, həmən nömrəyə zəng eləyib qeydiyyatdan keçsin. Təşəkkür edirik, biz mübariz əsgər var. Buradan səslənirik hər kəsə. Əgər sizin dostunuz, yaxınınız bu məsələdən xəbərsiz olan kimsə varsa və sözünün çəkisi varsa, məsələdə bir balcı yardımcı olun, siz də onu dəvət edin. Yəni, siz vasitəçi ola bilərsiniz. Kənardan insanlar, belə deyək, bəzən o qədər də canfəşanlıq eləmirlər, amma belə şeylər də lazımdır. Təşəkkür edirik, uğurlar arzuluyoruz sizə, bütün komandanıza. Mübariz əsgər, xoş gəldiniz Zahir bəyə. Bir daha bizim Yaşamaq Gözəldirə təşəkkür edirik sizə. Yaşamaq Gözəldir verdişini Madeira-nın sponsorluğu ilə izlədiniz.